Yay aylarında malqara arasında müxtəlif yoluxucu xəstəliklərin yayılması riskləri də artır. Bunun baş verməməsi və qarşısının alınması üçün baytar həkimlər profilaktik tədbirlər görülməsini vacib hesab edir. Lənkəran Baytarlıq İdarəsinin həkimi Kamal Abdinovun sözlərinə görə, heyvanlara yay aylarında xüsusi diqqət yetirilməli, günün isti vaxtlarında malqara otlağa buraxılmamalıdır. Hər gün səhər tezdən malqara termometriyadan keçirilməlidir. Termometriyadan keçirilmə vaxtında xəstəliyə aşkar edilməsinə səbəb olur. Və bununla da xəstəliyin növlərinə qarşı da mübarizə aparmaq da daha çox lazım olur. Müsahibimizin sözlərinə görə, yay aylarında malqara həftədə bir dəfə müvafiq dərmanlarla çimizdirilməlidir. Əgər belə hallar baş vermiş olarsa, müxtəlif gənənlərlə, xəstəliyindən sirayətlənmiş gənənlərlə malqara arasında təhlükə yarana bilər və bu da ki, parazitar xəstəliklərin heyvanlar arasında baş verməsinə səbəb ola bilər. Baytar həkim onu da qeyd etdi ki, 2014-cü ildə rayon ərazisində xeyli tələfata səbəb olmuş nodulyar dermatit xəstəliyinin yenidən baş qaldırmaması üçün bütün mübarizə tədbirləri görülüb. Qeyd edək ki, hər bir sahibkar gələcəkdə malqara arasında baş verə biləcək xəstəlik və tələfatın qarşısını almaq üçün sahə baytar həkimi ilə müqavilə bağlamalıdır. Məhəmməd Rzayev, Yusif Səmədli, İzran Şükürov, Lənkəran.